Füzulidə erməni hərbi birləşmələrinin atıb qaçdığı silah-sursat aşkar edilib. Füzuli rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi tədbirlər zamanı 22 ədəd tank əleyhinə raket kompleksi, 11 müxtəlif markalı piyada əleyhinə raket kompleksi, 2 qumbara atan, 78 qumbara atan mərmisi, 6 avtomat sandığı və 330 pulemyot gülləsi aşkar edilərək aidiyyəti üzrə təhvil verilib. Polis azad edilmiş ərazilərdə silah-sursatların aşkar edilməsi məqsədilə profilaktik tədbirləri davam etdirir.